Qəbələ Mədəniyyət Mərkəzində məşhur Meksikalı rəssam Margarita Moralesin Rənglərin Simfoniyası adlı fərdi yaradıcılıq sərgisi təşkil olunub. Sərgi Mədəniyyət və Turizm Nazirliyinin Meksikanın Azərbaycandakı səfirliyinin birgə təşəbbüsü ilə Qəbələ rayon icra hökumətinin dəstəyi ilə keçirilib. Yaradıcılıq sərgisində Meksikanın Azərbaycandakı səfiri Rodrigo Labardini və rəssam Margarita Morales də iştirak edib. Qonaqlara Qəbələ rayonunda nəzərə çarpan uğurlar haqqında məlumat verilib. Daha sonra sərgi iştirakçıları Margarita Moralesin əlvan rəng çalarları və heyranedici enerji ilə zəngin abstrakt mövzuda ərsəyə gətirdiyi əsərlərlə yaxından tanış olublar. Əsərlər ilk baxışdan mücərrəd, sonradan isə reallıq elementləri ilə diqqəti cəlb edib. Fərdi sərgidə rəssamın güllərin dili, yay, bayram, güllərin istəyinə və digər əsərlər sərgilənib. Margarita Moralesin əsərləri Meksika, Berlin, Madrid, Nyu-York və dünyanın bir çox muzey və qalereyalarında nümayiş olunub.